Cənabları öz səhifəsində Bəxtiyar Vahabzadənin paylaşır. Öz səhifəsində. Digər Türkiyənin bütün necədirlər, məmurları, dövlət məmurları Bəxtiyar Vahabzadəni paylaşırlar öz səhifələrində. Və bu da siz təsəvvür eləyə bilməzsiniz ki, bizim dövlət məmurlarını nə vaxtı qıcıqlandırır. Əsəbləşirlər. Vahabzadə familiyasını eşidəndə bizim dövlət məmurları əsəbləşirlər. Burada ancaq bir nəfər sevilə bilər, bir nəfər xatırlana bilər. Onu da bilirsiniz kimdir. Vahabzadə ola bilməz. Bilirsiniz, Vahabzadə adı harda gəlirsə, dövlət məmurları əsəbləşirlər. Siz təsəvvür edə bilməzsiniz ki, Rəcəb Tayyib Ərdoğan cənabları, ondan da əvvəl təsəvvür edin ki, Abdullah Gül bura gəlmişdi, qəbr üstündə gedib, atamın qəbrinin üstündə gül qoymuşdu, bizim dövlət məmurları qıcıqlanırdılar. Ola bilməz. Vahabzadə familiyası yasaq olmalıdır burada. Bunu, bu işi, bu məsələni hətta Türkiye'nin burada keçmiş səfiri var idi. İndikindən əvvəlki səfir də bunu bilirdi. Bizim söhbətlərimiz olmuşdu oyla. O da bilirdi ki, Vahabzadə familiyasından burada çox qısqanclıqla yanaşırlar. Çox qısqanclıqla. Mən başa düşürəm. Unutdurmağa çalışırsınız. Nə istəyirsiniz, eləyə bilərsiniz. Hamınız unudulacaqsınız. Amma Vahabzadə qalacaq axı. Buna çatmaz sizin gücünüz. Mən başa düşürəm qısqanclıq hissi. Çox pis hissi qısqanclıq hissi. Bunu siz çoxdan bilirsiniz ki, necə olacaq. İndi mən gəlirəm Zəngəzur məsələsinə. Bilirsiniz, bu Lavrov buradan gedəndən sonra Zəngəzur məsələsi oldu. Zəngəzurda düzdü, atışma olmadı, insan qanı axıdılmadı. Bir nəfər erməni öldü, Xuruşqyan adında kontraktnik öldü. Deməli, Lavrov bunu qəsdən qurmuşdular, Rusiya bunu qəsdən qurmuşdu, burada anlaşılmazlıq olsun. Bilirsiniz nəyə görə? İndi bunlar hamısı bir məqsədə yönəlilib. Bunu biz də çalışırıq. Rusiya da çalışır ki, Paşinyan seçilməsin. Zəngəzur məsələsi öz başından deyilməmişdi. Zəngəzurun məsələsi mən təxminən eşitmişdim 93-94-cü illərdə. 93-94-cü illərdə. O zamanlar atam Türkiyədə idi və Milliyyətçi Hərəkat Partiyasının rəhbəri var idi. Alparslan Türkeş. O bir proje atıma göstermişti. Zəngəzur necə almaq, necə demək. Zəngəzur demişdi, hökmən lazımdır. Azərbaycan üçün Zəngəzur hava hökmü lazımdır. Zəngəzuru bir almalıyıq, əldə eləməliyik biz. Amma görünür, bunlar bunu bilirlər. Belə bir projenin olmasını ki, biz nə istəyirik, necə istəyirik. Çünki heç nə biz Moskvasız olmur. Bizim müharibəyə başlamağımıza da Moskvanın əmri olmuşdu. İndi də Zəngəzura girmə məsələsi də Moskvanınkidir. Orada şuluqluq salınsın ki, Paşinyan zəifləsin, Paşinyan özünü göstərə bilməsin, Kaçaryan seçilsin. Sözsüz Kaçaryan seçilsə, bu Moskva üçün çox önəmli bir hadisə ola bilər və nə istəsə onu da eləyə bilər. Amma necə deyirlər, Paşinyan seçilərsə, bu bir tərəf, bir başı üç tutasıdır qərbə tərəf. Və bu da heç cürə əl vermir Rusiya. Bunu siz hamınız bilirsiniz, çox gözəl bilirsiniz. Bizim şəxsən mənim üçün elə bir fərqi yoxdur. Paşinyan olsun və yaxud da Kaçaryan və yaxud da ki Levon Tripatrasyan. Mənim üçün əsas məsələ budur ki, mənim torpaqlarım özümə qayıtsın. 86 min kvadrat kilometr mən özümünki olsun. Mənə bu lazımdır. O deyilən boş-boş vədlər də, sözlər də 3 kilometr getdi içəri, biz daxil olduq, sonra geri qayıtdıq, necə oldu? Bilirsiniz, 28-də yalan deyirsiniz, yalandan da qurtarmaq lazımdır. Yalanı qurtarmaq lazımdır. Yalan artıq, bilirsiniz, heç kim inanmır sizə. Heç kim sizə inanmır. Çünki bilir ki, bir normal söz demirsiniz. Mənim yadıma gəlir ki, Məmmədyarovun devrində ATƏT-in Minsk qrupu ilə görüşlər tez-tez keçirilirdi. Və gəlib nə deyirlər? Müəyyən səbəblərə görə bəzi məsələlər gizlin saxlanılır, amma çox böyük irəliləyişlər var. Amma sual verən yoxdur, hansı irəliləyişlərdir görəsən. Biz harda irəli getdik? Biz nə hardıq? Onu soruşan yoxdur, onu deyən yoxdur. Və nəticədə nə oldu? 3000 şəhid verdim mən. Böyük irəliləyiş ola ola. Müharibə mən o zaman da deyirdim ki, labüddür, qaçılmazdır. O zaman da deyirdim. İndi bu saat Rusiya tədricən də olsa Ermənistanı silahlandırır. Bunu siz hamınız bilirsiniz. Biz də bilmirik ki, kimə meyli göstərək. Rusiya və Türkiyə. İki yoldan birini götürmək lazımdır. Türk türkdür. Həmişə demişəm, yenə təkrar edirəm. Bütün Rusiya, başda Putin durmaqdan ən axırıncı alqışlarına qədər qurban olsunlar Türkiyənin hər hansı bir əskərinin adlandırmağına. Türk mənim özümə. Mən türkəm. Türkü incitmək olmaz özümüzdən.
Türk her devirde bize yardımcı olup, bize arka olup.